NLP təhsildə, iqtisadiyyatda, biznesdə, öyrənmədə, idmanda, sevgidə, psixoterapiyada, eyni zamanda həyatımızın bir çox sahələrində istifadə oluna bilər. Məsəl üçün, biznes sahəsində NLP texnikalarından istifadə etməklə bir çox satışları artıra, eyni zamanda idarə etməni yaxşılaşdıra, motivasiyanı yüksəltmək mümkündür. Öyrənmə kanallarını açmaqla, öyrənmə motivasiyasını təmin etməklə insanların öyrənmə strategiyalarına uyğun bir şəkildə öyrənməni təmin edir. Psixoterapiyada uzun müddətli fobiyalar var, psixoloji allergiyalardır, romantik travmalardır, imtihan stresidir, depresiyadır. Bir çox sahələrdə çox tez və qısa bir müddətdə nəticələr əldə edə bilər. Uzun müddətli fobiyaların 20 dəqiqəyə qədər, yəni 10-15 dəqiqəyə qədər qısa bir müddətdə aradan qaldırılmasını təmin edir.